Qabağa doğru Sədər bəy, gedəcək. bayaqdan elə biz tam oxucularımıza da, tamaşaçılarımıza da o anonsu da verdik. Elə bu xanlıqlar dövründən mi başlayır bu şeylərin Əvəz bəy, mən əksəriyyəti? bu xanlıqlarla bağlı Azərbaycanda mövcud olan fikirlərin hamısını yanlış hesab edirəm və ürəyim də ağrıyır bu məsələ bir siyasətçi kimi. Əvvəla Azərbaycanda müəyyən hadisələri məhz xanlıqlarla bağlı tamamilə yanlış bir məsələdir. Bilirsiniz, dövlətlərin inkişafının mərhələləri var. O mərhələsində biri dövlət əgər uzun müddətli dövlətçilik olursa, o dövlətdə də yerli özünü idarə etmə, inkişaf etməyə başlayır. Bugün Azərbaycanda rayonlar var, Türkiyədə mahallar var, Rusiyada quberniyalar var, vaxtı ilə Almaniyada torpaqlar vardı, indi Amerikada ştatlar var. Azərbaycanda 500 illik dövlətçilik ona gətirib çıxartdı ki, yerli idarə etmə inkişaf eləsin. Bu, dövlətçiliyin inkişafının müəyyən bir təzahürüdür, xanlıqlar. Bir mərhələdir mi? Bir mərhələdir. Yəni, müsbət hadisədir. Müsbət hadisədir. Azərbaycanın yerli idarə etmə sisteminə keçməsi. Məsələn, beləncə bir şeylər var idi. Məsələn, tariximizə baxsaq, məsələn, Sadıq Şah var. 3 ay şah olub, nə bir filan şah var. O şahların dövründə dövlətdə demək olar ki, böyle inzibati idarə etməz adı. O idarə etmə olmuyor ümumiyyətlə. Yerli idarə etmə heç olmuyor. Amma uzun müddət ki, dövlətçilik inkişaf etməyə başlayır. Onda yavaş-yavaş yerli idarə etmə sistemləri yaranır. Bütün mövcud dünyada elə bir dövlət yoxdur ki, o bu cürə yerli idarə etmədən keçməz. Rusiya knyazlıqlardan keçib, dediğim kimi Almanya torpaqlardan gedib, Amerikanın əvvəli ştatlar olub. Yəni bunun özü bizim dövlətçilik tariximizin ən böyük nailiyyətidir, amma Azərbaycanda kritik tarix inkişaf eləmədiyinə görə, yəni tarixin nəzəriyyəsi, tarixin mahiyyətinə yəni, baxır. Yəni xanlıqlar dövrümü ən böyük nailiyyətlərimiz. Ən böyük xanlıqların yaranması Azərbaycan tarixinin ən şanlı səhifələrindən biridir. Bu nə deməkdir? Məsələn, burada bəzən qərəzlidir da, qərəzlilik nədir? Bu xanların içərisində satqınlar olub. Bilirsiniz də Yerevan xanıdır, Quba şeydir, xanıdır bir müəyyən müddətdə. Bunlar satqın olublar. Satqın nədir də? Mərkəzdən qaçma meyilləri olub. Biraz da daha çox istəyiblər şah olsun. Məsələn, Qarabağ xanı istəyib şah olsun. Valla bizdə bu yaxınlarda bir Amma, üzr istəyir, amma. Biz axı, əgər obyektiv isə, o da Cavad xanın ruslara qarşı müharibəsi. Bu da xandır da. Düzdürmü Gəncə xanı? Mərkəzi və yaxud da Quba şey, Bakı xanı. Siyanovun birisində başını Quba şey Bakı xanın qardaşı kəsir. Burada kəsilib. Burada elə qala divarlarının qala divarların qabağında kəsilib. Və yaxud da məsələn Lənkəran xanının müqaməti. Və yaxud da başqa. Yəni biz ayrı-ayrı xanların yanlış hərəkətini, bütün də bu xanlıq sisteminin yanlış olduğunu qənaətinə gəlməməliyik. Biz əksinə bunu dövlətçilik tariximizin yeni bir mərhələsi kimi dəyərləndirməliyik. Yəni o qədər sabit, uzun müddətli burada dövlət olub ki, artıq dövlət özünün yerli idarə etmə sistemlərini yaratmağa nail olub. O yerlərdə ki, gəldi gedədi 1 illiyə, 5 illiyə, orada artıq bu yerli idarə etmə sistemi olmur, dağılıb gedir. Ona görə Azərbaycanda müəyyən bir mərhələlər olub ki, tutaq ki, Səfəvilərdən, tutaq ki, Əfşarlardan Qacarlara keçid dövrünə ki, müəyyən qısa bir müddət. Onda baxırsan ki, Əfqanistan əldən çıxdı, Pakistan ayrıldı getdi, İraq əldən çıxdı, Hindistan əldən çıxdı və s. və s. Amma tutaq ki, məsələn, hansı ərazilə qaldı Azərbaycanın əlində? O ərazilər Azərbaycanın əlində qaldı ki, o ərazilərin hamısı xanlıqlar var idi. O xanlıqlar Azərbaycan dövlətinin özəyini təşkil elədi. Bu bir. İkincisi, baxın, xanlıqların Azərbaycanda rolu nədən ibarət oldu? Nadir Şah Əfşar necə hakimiyyətə gəldi? Həmin xanların icrasında, qurultayında, Suqovşanda, Muğanda Azərbaycan xanları yığışdılar, qərara gəldilər ki, Təhmasib 3 yaşında dövləti başqaları idarə edir, hamiləri, dövlət getdikcə uduzu, ərazilərini itirir, çox böyük daxildə də ziddiyyətlər vardır. Bu qanata gəldilər ki, bu 3 yaşlı uşağın 30 yaşına çatana qədər, gözləyənə qədər artıq Azərbaycanda bir şey qalmayacaq. Bu qanata gəldilər ki, hakimiyyət dəyişsin, Azərbaycan saxlansın. Hətta hakimiyyətin Səfəvilərdən Əfşarlara keçməsinin özü də Azərbaycan dövlətçiliyinin qorunması üçün bir yol idi. Bunun başqa yolu yox idi. Düzdür, orada məsələn, bu tərəfdən baxanda deyir, Nadir istəyirdi hakimiyyətə gəlsin, onu eləsin. Zaten Nadir Səfəvilərin hakimiyyəti dövründə, Səfəvilərin əsas dayağı Nadirdir. Nadir ordu başçısıydı və bütün o ərazilərin işğaldan azad olunması, yeni ərazilərin tutması Nadirin fəaliyyəti ilə bağlıydı. Amma xanlar yığışdılar, bu qərara gəldilər ki, hakimiyyəti möhkəmləndirmək lazım. Yəni, ağlı başında olan ciddi bir adam hakimiyyət. O vaxt da Səfəvilərdə belə bir adam yox idi.
Tağ mühasibin 3 yaşı var idi. Gündə bir dənə şey dəyişirdi. O lələ deyirdilər, nə deyirdilər. O da dövlət öz bildiyi kimi dağıdırdı. Məsuliyyəti yox, zədi yox. Bu baxımdan mən belə hesab edirəm ki, Azərbaycanda bu xanlıqlar dövrünə, ümumiyyətlə xanların da özünün şəxsiyyətinə, onların idarə etmə sisteminə biz tamamilə yenidən bu. Baxın, Naxçıvan xan olub, Şəki xan olub. Şəki xan sarayına baxın, Naxçıvan xan sarayına bax. Yəni hətta memarlığımızda belə bunların çox böyük xidməti, hər biri özünə məsələn Bakı xanının məsələn onun yaradıcılığına baxın, quruculuq işlərinə baxın. Eləcə də Gəncə xanı onun quruculuq işlərinə baxmaq lazımdır. Yəni bu xanların heç də hamısı belə deyək şəxsən bizdə də indi icra hakimləri var, rüşvət alır, qarımsalı. Bu xanlar icra hakimiyyəti olur. Və burada ən pis nədir? Azərbaycan tarixində Qacara qarşı bu xanları qoyulubdur. Birbirine karşı. Baxmayaq ki, Azərbaycan dövləti Qacari olub. Dövlətin başçısı olub Qacar, amma tutaq ki, Qacar gəlib, tutaq ki, Qarabağ xanlığını, Qarabağda yerli idarə etmədir. Qarabağ xanına deyib ki, məsələn, Ruslar bu çağırma, Ruslardan uzaqlar. Bunu Qacarın tutaq ki, Qarabağı işğalı kimi qiymətləndirir. Və ya da gəlib ki, Qacar Gəncəyə, bunu Gəncəyə təzyiq kimi və ya da. Halbuki bu xanlıqlar müstəqil dövlət deyildir ki. Bunlar Azərbaycan dövlətinin ərazisində inzibati vahidləridir. Bəli, xanların müəyyən vəsaitləri, hamımızın fərmanı Qacar verirdi, mərkəzi hökumət verirdi. Mərkəzi hökumətdən xanlıqlar o mərkəzi xanlıqların hamısı ayrı-ayrı vilayətlər. Əlbəttə, məsələn Çələbi xan, Şəki xanı necə yarandı? Sonradan yarandı da. Mütləq mərkəzi hökumət onlara o səlahiyyəti verməli idi və kimlərə o səlahiyyəti verdi? Əvəz bəy. Müharibədə müəyyən taktik qabiliyyət göstərən dövlətin güclənməsində xidməti olan, müəyyən nailiyyəti olan adamlar ki olurdu. Bir çox hallarda xanlar o adamlardan təyin olurdu. Müəyyən ərazini verdilər, orada ona bir şey yaradılar, inzibati ərazi yaradılar və oranı idarə edirdi. Çünki elə böyüyürdü ki Azərbaycan. 1 milyon 200 min kvadrat kilometr Nadir Şahın vaxtında ərazimiz vardı. Evet. Bunu bir dənə mərkəzdə oturan hakimə də özdə ki, bütün günü Nadir atın üstündə müharibələrdə, gah Hindistanda, gah İraqda, gah Əfqanistanda, gah Rusiyada, Cənubi Qafqazda mümkün deyildi ki, dövlət idarə edəsin. Ona görə də çox uğurlu olaraq Azərbaycanda o xanlıq sistemi yarandı və buna görə də biz bu elmi bir məsələdir. Bu onu istəyirdim bu məsələyə deyim ki, bu bir siyasi tarixdir. Baxın Azərbaycan Elmi Akademisində Ramiz Mehdi siyasi tarix şöbəsi yaradıbdır. Əslində baxsan xanlıqlar dövründə siyasi nöqteyinizdən yanaşır. Bizdə də görsənir xanlıq. Amma elə belə ümumi tarixi kontekstdən baxanda hadisələr və ya da o monumental tarix deyilir. Monumental tarix aspektindən baxanda başqa cürə görsənir. Biz Azərbaycanda kritik tarixin inkişafına çalışmalıyıq və tariximizə də kritik yanaşmağı bacarmaq, yəni tarixin mahiyyəti, tarixdə baş verən hadisələrin qanuna uyğunluqları, onun daha ciddi elmi səbəb. Bizi nə düşündürür? Baxın, biz kimləri tanırıq? Nadir. Nadir Şah, Qacar Şah, Səfəvi Şah vs. Amma faktiki olaraq o imperiyanın yaranmasını zərur eləyən şərtlər və yaxud da məğlubiyyətini zərur eləyən şərtlər və s. bu şeylər kritik olur və başqa xalqların tarixində müqayisəli öyrənilmir. Bu baxımdan mən Azərbaycanın xanlıqlara bölünməsini Azərbaycan siyasi tarixinin ən şanlı səhifələrindən biri hesab edirəm. Bu yerli idarə etmənin meydana çıxması da bu da dövlətin uzun müddətliyinin və ərazinin nəhəngliyi ilə bağlı. Kiçik dövlətlərdə adətən yerli idarə etmə olmaz. Məsələn, indi bugün Avropada Liechtenstein var, 10 rayondan yoxdur, gözü bir rayondan balacadır. Və yaxud indi bu götürək, məsələn, başqa Andorranı götürək. Balaca dövlət. Vatikanı götürək. Məsələn, Vatikan necə bölünə bilər? Cəmisi 30 kvadrat kilometrdə bir dövlət tutar. Amma məsələn, dövlət nə qədər nəhəylər, məsələn, Amerika, mütləq ştatlar olmalı, Rusiya, mütləq quberniyalar olmalıdır. O vaxtda da çox nəhəng bir dövlətimiz vardı. Ona görə də onun xanlıqlar sistemini keçməkdə qaçılmazdı. Maraqlıdır ki, çox maraqlıdır. Çünki bizdə bu yaxınlarda bir tarixçi Nazir Əhmədli, onun maraqlı bir söhbəti oldu. O çox, bilmem, baxdınız mı ona, baxıbsınız mı? Yox, baxmamışam. Nazir bəyə tanıyır amma. Nazir bəyin çox maraqlı bir söhbəti oldu. O çox istilarla xanlıqların son dərəcə yanlış olduğunu və xanlıqların yaradılmasının doğru olmadığı təsir. Niyə? Məsələn, tutaq ki, iki cürə var da, baxın. Almaniya əvvəlcə mərkəzi hökumət olmur. Bismarckdan qabaq. Almaniyada ayrı-ayrı knyazlıq olur. Sonra Bismarck gəldi. Onlar da knyazlıq olur. Bəli, bəli. Müstəqil torpaqlar deyidilər onlar. Hə. Sonra gəldi Bismarck onları topladı. Elədi Almaniya dövləti. O Almaniya dövləti. Meydana çıxandan sonra Avropanın başına bəlilər başladı. Almanlar zaten başladı. Zaten ona görə Avropa qoymurdu onu birləşməyə.
Prusya idi, nə bilim nə idi, onlar birləşdi. Bavariya idi. Amma Azərbaycanda belə olmuyor. Azərbaycanda xanlar birləşib dövlət əmələ gəlməyib ki. Dövlət əmələ gələndən sonra xanlıqlara parçalanıb, özdə mərkəzi hökumətin parçalanmayıb, ayrılıb, yəni inzibati bölgü və mərkəzi hökumət qərarı ilə, fərmanı ilə. Bütün xanlar mərkəzi hökumət həm baxxarac verirdilər, həm də lazım olanda qacar çağırırdı, gedirdilər, hesabat verirdilər. Sərhəddə olan hadisə ilə bağlı hansı problemlər var və mərkəzdən də xanlıqlara müəyyən lazım gələndə vəsait ayırdılar. Və yaxud da qüvvə göndərir. Məsələn, Abbas Mirzə neçə dəfə yürüş eləyib Cənubi Azərbaycan, məsələn, Gəncəni qorumaq üçün, Qarabağı qorumaq üçün, Yerevan xanlığını qorumaq üçün, Qacar özü niyə Gürcüstana hücum eləyib, Şəmşəddin zonasını qorumaq üçün. Yəni, yaxşı, əgər belə edirsə, elə onlar özünü qoruyar da, Qacar niyə görə oradan Təbrizdən durub gəlib gedib Tiflisi yandırmalıdır, ya Şah Abbas niyə görə Tiflisi yandırmalıydı? Çünki mərkəzi hökumət, o xanlıqların ki gücü çatmırdı. Onda mərkəzi hökumət gəldi, onları düşmənlərdən qorurdu. Bunların isə vəzifəsi sərhədləri möhkəmləmək və yerli idarə etmək, təmin etmək, bir də mərkəzi hökumətə baxxarac vermək. Bu da vergi sistemi idi. Bunu da çox belə qabardırlar. Bugün hansı rayon dövlət büdcəsindən vergi vermir ki? Yəni, hamısı verir. O vaxtı verginin adı Batxaras deyirdilər də, məsələn, elə vergi idi, ordunu saxlamaq üçün, mərkəzi hökuməti saxlamaq üçün xanlıqlar müəyyən mərkəzi hökumətə pul bıraxdı. Mərkəzi hökumət o regulyar ordu saxlayırdı, həmin regulyar ordu da lazım yerində düşmənin qabağına çıxıb xanlıqları qoruyurdular. Bu baxımdan mən niyə bu məsələni demək istəyirəm? Biz öz tariximizdə müsbət olan şeylərin hamısının üstündən xətt çəkməməliyik. Biz elə hər şeyi necə gəldi, hansısa bir xan, hansısa bir yanlış hərəkət eləyibdi, dərhal siyasi tariximizin şanlı səhifələrini qaralamamalıdır. Uzun illərdə Azərbaycanda bu xanlıqların əleyhinə tarix kitablarında da belə yazılı Sovet dönəmindən gəlmə bir şeydir. Bu Sovet yanaşmasıdır. Əslində baxsan, bizi öz gözümüzdən kiçiltmək, bizim dövlətçilik təcrübəmizi açıq deyim ki, özümüzə yadlaşdırmaq üçün tariximiz, siyasi tariximizin mühüm hadisələri bizə yanlış təsvir olunub. Kimzadədən demək istəyirəm. O baxımdan mən elə bilirəm ki, bu xanlıqlar dövrü Azərbaycan dövlətçiliyində xanlıqların rolu, onların tutaq ki, millətimizin mövcudunda... Amma bəla burasındadır ki, Azərbaycanın da bəzi rayonları artıq özünü doğrudan da o xanlıq havasında görür. Mən o günü şeye baxıram, indi o elə... Elə xanlıqlar mən... haqqında yanlış fikrimiz olduğuna görə korrupsiyonə, rüşvət öz başına olan adamları xan adlandırır. Biz xan deyirik, xan, onlar da özlərini xan istəyirik. Əvvəla öz istəyirik, xan nə deməkdir? Xan bu bizim eramızdan əvvəl Türklərin hökmdara, imperatora verdiyi adı. Xan. Xan imperiyası bilirsən də. Bəli. Misin? Şeydə, Osmanlı Çin'də. Da bütün padişahları xan adı. Xan adı. Sultandan da böyük vəzifə. Sultandan da böyük vəzifə. Ən böyük xan. Əmir Teymura da xan deyirdi. Xan deyirdilər. Bəli. Yəni bu xan o deməkdir imperator deməkdir. Böyük hakimiyyət, səlahiyyətlərə malik adamlar deməkdir. Ona görə də məsələn indi kimsə öz başınalıq elədi, onu xan adlandırmaq tamam yandı. Baxın, mən sizə iki xan ailəsindən danışmaq istəyirəm. Biri Naxçıvan xanı Kəbrəli xan, biri Lənkəran xanı Talışinskilər. Talışinskilər və Naxçıvan xanlığı Azərbaycan xalqına onlarla general verib. Özdə necə döyüşən ki, biri var, bilirsiniz də Çar Rusiyasında bu xanlar. Çar Rusiyası Cərməğan eləyir. Bunlar döyüşən, məsələn, Hüseyin bəy Naxçıvanski Polşanın alınmasında biraz iştirak edib. Kərbəli xanın qardaşı. Və yaxud da indi Cəmşir Naxçıvanski var. Cəmşir Naxçıvan Kərbəli xanın kiçik qardaşıdır. İndiki, bu indiki hərbi liseyi. Sovet vaxtında da komandir diviziya olub da, yəni elə general olub. Həm inqilabdan qabaq Çar ordusunda olub, həm də Sovet dövründə də komandirci olub, güllələyiblər onu. Eləcə də Talışinskilər, şey xanları, Lənkəran xanları, Rus ordusu, Azərbaycan bir neçə generalını yetirib. Yəni bu xan ailələri təkcənə generallar yetişdirmir. Həm də ziyalıları yetişdiriblər, həm də bu ailələrdən çox görkəmli şəxsiyyətlərdir. İndi biz bunları öyrənmirik. Düzdür mü? Hə, otururuq məsələn, yox, filan xan belə oldu. Axı təkcənə mənfi tərəfdən tarixə yanaşmaq olmaz axı. Bu xanlıqların həyata keçdiyi islahatları öyrənmək lazımdır. Bunların quruculuq işlərini öyrənmək lazımdır. Mərkəzi hökumətdə konfliktlər olursa onun səbəblərini öyrənmək lazımdır və s. və s. Məsələn, Cavad xan təhrikdə durub Rus erməni qoşunlarına qarşı. O vaxt Cavad xan müstəqil bir dövlətdə idi, Qacarların ərazisi idi da.
Yəni bu baxımdan əgər bir ordu da istəmişdi, kömək istəmişdi. Kömək də istəmişdi. Sonra Abbas Mirzə Gəncəni gəldi, birinci dəfə qorudu, ikinci dəfə Gəncədə məğlub oldu. Yəni mərkəzi hökumətin də çünki niyə? İran bir neçədə müharibə, İngilislər başın qatmışlar. Əfqanistan və Pakistanda, Hindistanda müharibə edirdilər, Qacarlarla. Ruslar da bu izlə elə bir necə o heyvanlar aləmində iki tərəfdən hücum edirlər. Bu tərəfdən ruslar, əksinə baxsan biz heç vaxt ruslara tariximizdə məğlub olmamışıq ki. O cənubda İngilislərin, Fransızların qurduğu oyunlar olmasa o Qəndaharda, nə bilim, orada burada müharibə olmasaydı, Azərbaycan şimalda uduzmayacaqdı ki. Qoşun iki yerə parçalandı, qüvvə parçalandı, vəsait dağıldı və s. beləliklə ruslar müvəffəqiyyət əldə edildilər və o İngilis-Rus rəqabətin nəticəsində burada bizim müəyyən məğlubiyyətlər